Bu gün Azərbaycan Dövlət Neft Şirkətinin Azneft istehsalat birliyinin Nərman Nərmanov adına Neft və Qaz çıxarma idarəsinin iki əməkdaşı beton plitələrin çökməsi nəticəsində dənizə düşüb. Bu barədə Apa Economicsun sorğusuna cavab olaraq Azneftdən məlumat verilib. Bildirilib ki, Neft və Qaz çıxarma idarəsinin 1-ci mədən ərazisində neft yığılma məntəqəsində qəzalı sahədə planlı təmir işləri apararkən, Neft-Qaz tikinti trestin əməkdaşları 1960-cı il təvəllüdlü quraşdırıcı vəzifəsində çalışan Ağaməmmədov Şirvan Ataşoğlu və 1984-cü il təvəllüdlü qaynaqçı vəzifəsində çalışan Nərmanov Şamov Mətləboğlu beton plitələrin çökməsi nəticəsində dənizə düşüblər. Azneftdən bildirilib ki, aparılan axtarış xلاص etmə işləri nəticəsində hər iki şəxsin nəşi dənizdən çıxarılıb.